Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz özünüzü yoxlayın da, həndəsəyə aid olan çalışmalardır. Xatırladım ki, cəbrə aid olan çalışmalar əvvəlcə videomuzda izah eləmişdim. Çalışma 12-də deyir ki, deməli bu bucaq bu bucağa bərabərdir, bu tərəf də bu tərəfə bərabərdir. Bu bizim verilənlərimiz. İndi bizə deyir ki, isbat edin ki, BAC, baxın, BAC, yəni bu bucaq BC A bucağına bərabərdir. İsbət eləmək üçün deməli biz baxırıq əvvəlcə üçbucaq ABD və üçbucaq CBD-yə. Deməli burada AD tərəfinin CD tərəfinə bərabər bucuğuna AD tərəfinin bucuğunun CD tərəfinə bərabər olduğu verilir. 1-ci üçbucağın BD tərəfi də 2-ci üçbucağın BD tərəfinə bərabərdir, ortaq olduğuna görə və bunların arasında qalan bucaq da bir-birinə bərabərdir. 1-ci üçbucaqda bucaq D-yə bərabərdir, 2-ci üçbucaqda bucaq D-yə. Deməli bu 3 əlamətə görə bir tərəf ona bitişi Buyurun, daha doğrusu iki tərəf ona bitişik arasında qalan bucaq, yəni birinci əlamətə əsasən bu verilmiş üçbucaqlar bir-birinə bərabərdir. Deməli üçbucaq ABD konkurentdir, üçbucaq CBD-yə. Buların bərabər olduğunu deyəndən sonra indi biz bilirik ki, üçbucaqlar bərabərdirsə onların bütün tərəfləri və bütün bucaqları bir-birinə bərabərdir. Onda burda bucaq A da burdakı bucaq C-yə bərabər olur. Deməli birinci əlamət əsasən yazaq bura. Əsasən bunlar bərabər olan üçbucaqlar bərabər olduğundan bucaq A da bərabərdir bucaq C-yə. Bucaq A-nın bütöv adı bucaq BAC-dir. Bucaq C-nin bütöv adı isə bucaq BCD-dir. Deməli bu bucaqlar bir-birinə bərabər oldu. Bu bucaqlar bir-birinə bərabər olandan sonra indi baxıram bu üçbucaqa. Şübucaq ADC-yə. Şübucaq ADC-nin iki tərəfi bərabərdir və iki tərəfi bərabər olduğuna görə bərabəryanlı şübucaqdır. Oturacağıra bitşik bucaqlar bir-birinə bərabərdir. Deməli bunlar da bir-birinə bərabər oldu. Bunlar da bir-birinə bərabərdirsə, deməli bu bucaqla bu bucağın cəmi də bu bucaqla bu bucağın cəminə bərabər olur. 2 bərabər ədədin cəmi də özləri arasında bir-birinə bərabər olacaq. Deməli burdan da yazıram ki, bucaq BAC bərabərdir. Bir deyiqə burada səhv yazmışam. B, A, D yazmalıydı. burada. B, A, D, B, C, D'ye beraberdir. Aha. Bunların da cem birbirine beraber olduğuna göre demeli, verilmiş şartta esasen bucak B, A, C de beraberdir. Bucak B, C, A'ya. Çalışma 13'te yine eyni kaydı ile demeli ki, A, B, D ve C, D, A, D, B, A, D, B ve C, D, B. Bu bucaklar birbirine beraberdir. AD də bərabərdir CD, AD də CD-yə bərabərdir. Deyir ki, AD-nin AC-yə perpendikulyar olduğunu göstərin. Deməli, bunları göstərməkdən ötürü biz yenə bayaqçı qaydaya əsasən deyə bilərik ki, deməli birinci əlamətə əsasən bu bucaq ADB konkurentdir. Üçbucaq, deməli ADB konkurentdir üçbucaq CDB-yə. Üçbucaqlar konkurentdirsə, deməli üçbucağın bərabəryanlı olduğu da verilir bizə. Biz bilirik ki, bərabəryanlı üçbucaqdan təpədən çəkilmiş median həm tən bölən, həm də hündürlüktür. Deməli üçbucaq da bərabəryanlı olduğuna görə deməli burdan da alıram ki, həqiqətən də BD BD-nin yəni uzantısı olur burada. BD perpendikulyardır AC-yə. Yenə də xüsusiyyətini deyirəm ki, bərabəryanlı üçbucaqda təpədən çəkilmiş median, təm bölən və hündürlük hər üçü eyni bir BD-dir. Yəni bu BD həm təm böləndir, həm mediandır, həm də hündürlükdür. 3-cü tapşırıqda deyir ki, ABE üçbucağının perimetri 56-dır. Burada da deyir BD mediandır, mediandəsə AD ilə DS bir-birinə bərabərdir. ABD-nin də perimetri 43-dür. Bizdən soruşulur ki, deməli, çalışma 14-də BD medianun uzunluğunu tapın. Deməli, burada mən BD = solda yazmalıyam. İndi baxıram bura. ABC üçbucağının perimetri 56-dırsa, onda bərabər yanlı düşbucağı olduğuna görə bu buna bərabərdir, bu da buna bərabərdir. Yəni AB + AD AB + AD = ümumi perimetrin yarısını. Yəni 56 bölünsün 2 bu da deyilir 28. İcinin cəmi 28-dir. Deməli P üçbucaq ABD bərabərdir nəyə? AB üstəgəl AD üstəgəl BD Buradan da P üçbucaq ABD-nin qiymətini verib bizə 42 = AB + AD-ni tapmışam burada 28 + BD. Buradan da BD-ni tapsam 42-dən 28-i çıxıram, bu eləyir 14. Deməli axtarılan tərəf 14-ə bərabərdir. Növbəti məsələmiz 15. 15-ci məsələdə yenə ABC üçbucağının perimetrini verib bizə. ABC-nin perimetri deyir 55-dir. BD-nin də uzunluğu 15-dir. Deməli BD-də bərabərdir 15. Yenə baxım işlədiyimiz məsələyə əsasən ümumi perimeter 55-dir. Onda bu tərəf bu tərəfə bərabərdir. Bu BD-də median olduğuna görə bir-birinə bərabərdir bu tərəflər də. Onda olur AB + AD AB + AD bərabərdir ümumi perimeternin yarısına, yəni 55 bölünsün 2-yə. 55-i də 2-yə böləndə eləyirik 5'te 2 2 defa 15'te 2 7 defa 10'da da 2 5 defa 27 tam 10'da 5 Bizden soruşur ki ABD'nin perimetrini tapın Deməli P ABD B AB bərabərdir A B üstə gəl A D üstə gəl B D bərabərdir A B ilə A 27 tam 10'da 5 B de verip 15 Bərabərdir bunu da toplayanda 40 2 tam 10'da 5 eləyir Növbəti məsələdə ABC üçbucağı verilib, bir də AB C üçbucağının perimetrinin 64 olduğu verilib və bunun bərabər yanlı olduğunu da deyir bizə. Sonra bir dənə də deyir ki, ACD üçbucağıdır. Bu ACD də bir-birinə bərabərdir, yəni bərabər tərəflidir. Bax bu tərəf, bu tərəfə, bu da bir bu tərəf, üçü də bir-birinə bərabərdir və perimetri 54-dür. Onda perimetri 54-dürsə, deməli ACD-ni tapmaq üçün mən AC = 54 / 3. 5 də 3 bir dəfə, 24 də, də 3 8 dəfə. Deməli AC tərəfini tapdım 18. Bizə də buradan deyir ki, ABC üçbucağının tərəflərini tapın. ABC üçbucağının bir tərəfini tapdım 18 və bərabər yanlı olduğuuna görə buradan alıram ki, AB = BC-yə O da bərabərdir. Ümumi perimetr 64-dür. 64-dən 18-i çıxanda iki tərəfin cəmi qalır. Onu da yariyə böləndə, deməli AB və BC tərəflər eləyir. 64-dən 18 çıxanda qalır 46. 46-nı da 2-yə böləndə eləyir 23. Deməli üçbucağın tərəfləri 18, yan tərəflər isə və 23 və 23-ə bərabərdir. Növbəti məsələdə deyir ki, Verilir deməli burada bu bucağın bu bucağa bərabər olduğunu, bu tərəfin də bu tərəfə bərabər olduğunu. İsbət edin ki DMN-də, yəni bu üçbucaqda BD və DN M-dir. MD-nin DN-ə bərabər olduğunu isbat edin. Yəni bunların isbat eləməliyik ki, həqiqətən də bir-birinə bərabərdir. Deməli baxıram mən bu iki dənə üçbucağa. Məsəl üçün bunu da bir dənə K adlandırsam, buş bucaq olur bərabər yan düşbucaq çünki iki tərəfi bərabərdir və burdan da çəkilmiş e, xətt bucağı təm bölən böldüyünə görə bilirik ki bərabəryanlı üçbucaqda çəkilmiş təm bölən həm median həm də hündürlükdür deməli burada 90 dərəcəli bucaq altında bu kəsişirsə onda bunun qorusu da 90 dərəcəli bucaqdır yəni bu da oldu 90 dərəcə indi burada yenə də üçbucaqların bərabərliyindən alıram ki deməli bu tərəfdə bu tərəfə bərabərdir. Qor bunu 3 dənə göstərəm. Bunla bunu. Deməli yazıram ki üçbucaq MAK konkurentdir üçbucaq NAK-ya. Bunlar konkurent olduğuna görə deməli MK da KN-ə bərabərdir. MK da bərabərdir KN-ə. Və burdakı K bucağı bucaq K bərabərdir 90 dərəcə. 90 dərəcə olduğuna görə bu üçbucağın yenə də həm hündürlüyüdür, həm tən bölənidir, həm də medianıdır. Deməli hər üçünü şərti ödədiyinə görə bu üçbucaq bərabəryanlıdır. Deməli yazıram üçbucaq M D N bərabəryanlı üçbucaqdır. Həqiqətən də olmağını sübut eləyəndik, yəni bərabəryanlı olmağıdır. O deməkdir ki M MD = DN Çarşma 18-ə baxaq indi. Çarşma 18-də yenə də şəkil verib. Şəkildə deyir bu bucaq bu tərəfə bu tərəfə bərabərdir. Bu tərəfdə bu tərəfə bərabərdir. Deyir ki, ABM, ABM və ADN, ADN bucaqlarının bərabər olduğunu isbat edin. İsbət eləmək üçün mən baxıram bu üç bucaqlara. Üç bucaqlarda deməli burda İki tərəf bir-birinə bərabər olduğuna görə, qarşı tərəflər bir-birinə bərabər olduğuna görə yazıram belə. ABCD paraleqramdır. Parallelogramdır. ABCD paraleqram olduğuna görə, paraleqramın xassəsini əsasən bilirik ki, bucaq B bərabərdir bucaq D-yə. Və bucaqlar bir-birinə bərabər olduğuna görə, onların yarısı, çünki burada BN-lə D N-in təm bölən olduğunu deyir bizə. Təm bölən olduğuna görə, deməli bucaqlar özlərinə bərabərdirsə, deməli onda bucaq B bölünsün 2 də bərabər olacaq bucaq D bölünsün 2-yə. Və bunlar da bir-birinə bərabər olduğuna görə B bölünsün 2 hansı bucaqdır? Baxın, ABN bucağı. Burdan da alıram ki, həqiqətən də A B N bucağı bərabərdir D-nin yarısı hansıdır? ADN bucaq AD N-ə. Deməli axtarlanan şərt isbat olundu. Növbəti məsələ BC tərəfi AD tərəfinə bərabərdir. Baxın. BC tərəfi AD tərəfinə bərabərdir. BM ND-yə bərabərdir. AM də NC-yə bərabərdir. Bunların üçünün də bərabər olduğunu verir bizə. Və bizdən soruşur, deyir ki, üçbucaq ADN-in ADN-in, yəni bu üçbucağın CBM-ə CBM-ə bərabər olduğunu deyin. İndi baxın bura. AD AD en düş bucağı ilə CB m üçbucağında AD tərəfi AD tərəfinin BC tərəfinə deməli bərabər olduğu burada verilib. Deməli bu üçbucağın AD tərəfi bu üçbucağın BC tərəfinə bərabərdir. Sonra bu üçbucağın AM tərəfi bu üçbucağın NC tərəfinə bərabərdir. Bir dəqiqə. Belə yazaq burada. Deməli BM də bərabərdir DN. Sonra biz baxmalıyıq. Deməli 3-cü tərəfimiz qaldı bizdə burada AN-nə bu üçbucaqda CM qaldı. İndi burada baxın AN, deməli yazıram burada belə AN = AM / M-in. Sonra CM də bərabərdir. CN bərabərdir. CN / MN Burda bizdə AM-n CN-in -E bərabər olduğunu verilib. Veribsə eyni parçaların üstünə MN-ni gəlir va. Deməli eyni parça gəldiyinə görə həqiqətən də burada alıram ki AN də CM-ə -E bərabərdir. Deməli AN də bərabərdir CM-ə. -E Bu 3 dənə tərəf bir-birinə bərabər olduğuna görə üçüncü aləmətə əsasən həqiqətən də verilmiş üçbucaqlar bir-birinə konkurentdir. Bu da oldu növbəti axırıncı təqdimatımız. Özünüzü yoxlayın haqqında bu qədər. Sağ olun, gəlin dəstə görüşər insallah.